Alma dadlı meyvədir. Alma sayılan isim olduğu üçün an apple-la deyəcək. An apple is tasty fruit. Boşqabda almalar var. There are apples on the plate. Mən televizora baxmağı xoşlamıram. Mən xoşlamıram deyirik birinci. I don't like nəyi? To watch TV. Bağda çoxlu ördəklər var. There are a lot of ducks in the garden. Məktəbimizdə çoxlu uşaqlar var. There are a lot of children in our school. Nə üçün in our school dedik? Çünki məktəbimizin içində uşaqlar var. Sinifdə böyük lövhə var. There is a big board in the classroom. Mən lövhədə yazıram. I write on the classroom. In içində, on üzərində. Kitabda yeni sözlər var. There are new words in the book. Mən yeni sözləri öyrənirəm. I learn new words. Televizorda mənim sevimli filmim var. My və yaxud da belə zeri-ziranla deyək gəlin. There is my favorite film on TV. Axı televizorun içinə girmirik. Ona görə on TV gedir. Mən saçımı lent ilə düzəldirəm. I make my hair with ribbon. İndi uşaqlar, bunu əslində düzəltmək arrange ilə də deyə bilərik. Amma siz hələ arrange sözünü bilmirsiniz. I arrange my hair with a ribbon. Mağaza sahibi brasleti qadına satmaq istəyir. Brasletlə brasletdir. Shopkeeper, indi mağaza sahibi istəyir satmaq. Shopkeeper wants to sell. Satmaq nədir? Selldir. To sell bracelet to the woman. Yenə deyirəm, mağaza sahibi wants to sell a bracelet. Artiklını da unutmayaq, bracelet sayılır təkdədir. To the woman. Bu məktəb əşyaları çox ucuzdur. İndi bu məktəb əşyaları, these school things, çox ucuzdur. Are cheap. Əşyalar cəm olduğu üçün are dedik. Mən hər gün yeni sözləri təkrar edirəm. Nə edirəm? Birinci, mən təkrar edirəm. Sonra nəyi? I repeat new words every day. Mən çalışıram, dərslərimi oxuyum. Çalışmaq nədir? Try. Baxın, I try, mən çalışıram. Nə oxuyum? To read. İki feil yanaşı gələndə arada to işlənir. Buna diqqət edin. I try to read my lessons. Mən hər gün yeni sözlər öyrənirəm. I learn new words every day. Biz uşaqlar ilə çadır qururuq. We, qurmaq, düzəltmək nədir? Əslində, family friends 3-də keçirsiniz. Bu put up'dır, çadır qurmaq. We put up a tent with children. Səhra çox quru yerdir. Səhra sözündə keçirsiniz. Desert. The desert is so dry place. So dry yer olduğu üçün keçən dəfə necə demişdik? A desert is çox quraqdır deyiriksə deyirik so dry. Çox quraq yerdirsə deyirik such a dry place. İsim var axı burada. Bax bunu isim olduğu üçün such işlədəcək. Burada da sifət priлагательный olduğu üçün so işlədəcək. Mən dağda çoxlu şəkillər çəkirəm. I take a lot of photos in the mountain. Sonra zibili stolun üstünə qoyma. Əgər burada əmrlik varsa birinci qoyma deyəcək. Don't put rubbish on the table. Oyuncaqlar döşəmənin üstündədir. Toys are on the floor.
Müəllimlər səbirli olmalıdır. Səbirli sözünü keçibsiz. Patient. Teachers must be patient. Sizin heç biriniz məni dinləmirsiniz. Sizin heç biriniz. Keçmişik bunda sizə atmışdım. None of you. None of you listen to me. None of you sizin heç biriniz. Bizim heç birimiz none of us. Onların heç biri none of them. Evlərin üstünə dam var. There is a roof üzərində. Top of the house. Top of nə idi? Bir şeyin üzərində. Dam evləri yağışdan və qardan qorur. Nə dam? Birinci onu deyirik. A roof neyini qorur? Protect. Nəyi? Evləri. Houses nədən? From rain and snow. Yol boyunca mən çoxlu uşaqlar gördüm. I gördüm. Baxın, sinin keçmiş zaman nədir? Saw'dur. I saw many children on the way. Mənim qardaşım yaraşıqlı oğlandır. Yaraşıqlı sözündə keçmişik. Handsome. My brother is a handsome boy. Mən ucuz almaq istəyirəm. Nə edirəm? İstəyirəm. I want nə almaq? To buy. Nə almaq istəyirəm? Ucuz almaq. I want to buy ucuz almalar deyək də. Cheap apples. I want to buy cheap apples. Cheap də keçmişik sizlə. Gəlin indi bu cümlələrə baxaq. Uşaqlar dünən xoşbəxt idi. Dünən nədir? Yesterday. Dünən sözünün bəs biz necə verəcəyik? 5-6 kitabından keçirsiniz. Was were ilə verəcəyik. Əgər cümlədə feil yoxdursa, was were ilə verəcəyik. Uşaqlar dünən xoşbəxt idi. Children were happy yesterday. Anam keçən həftə xəstə idi. Keçən həftə nədir? Last week. My mom, yenə feil yoxdur. Deyəcək, was ill last week. Mən məktəb tamaşasında oynayacağım sabah. İndi sabah dediyi üçün nə deyəcək? Shall will deyəcək. Shall will, diqqət edin. Mən oynayacağım. I shall play məktəb tamaşasında. At school performance. Bacım tələbə olacaq. Olacaq yenə necə deyəcək? Shall will. My sister will be a student. Bu acaq-acaya diqqət edin. O 5 dəqiqə əvvəl məktəbdə idi. Baxın, əvvəl dedi. 5 dəqiqə əvvəl 5 minutes ago. Hansı zamanda? Keçmiş zamanda. He was at school 5 minutes ago. Evimin yanında qəşəng park var. There is a nice park near my house. Bizim kəndimizdə çoxlu mağazalar var. There are a lot of shops in our village. Sənin uşaqlıq dostun kim idi? İndi kim idi? Who? Keçmiş zamandan danışırıq. Who was your uşaqlıq childhood friend? Who was your childhood friend? Nə üçün was dedi? Yəni uşaqlıqdakı dostun. Keçmiş zaman. Aynalar çiçəklərlə bəzədilib. İndi windows are decorated. Decorate bəzəmək with flowers. Aynalar çirklidir. Windows are dirty. Onları təmizləmək lazımdır. They need to clean. Dünən hava günəşli idi. İndi dünən, yesterday dediyinə görə nə deyəcək? Yesterday the weather was sunny. Günəşli. Biz bütün günü oynadıq. We play all indi. Biz bütün günü
oynadıq. Bütün gün boyunca oynadıq. Bu keçmiş davam edici zaman deyəcək. We were playing all day long. We were və feilin sonuna da ing artırıq. We were playing all day long. Sürücülər insanları maşın ilə daşıyır. Kim? Drivers. Nə qayırır? Daşıyır. Carry. Kimi? People. Nə ilə? With a car. Mən və qardaşım hər ikimiz acıq. İndi I and my brother. I and my brother. Neçə nəfərik? 2 nəfərik. Nə deyəcəyik? Are. 2 olduğumuz üçün. I and my brother are hungry. Uşaqlar qaranlıqdan qorxur. Children are scared. Qorxur. Nədən? Dark. İndi qaranlıq və yaxud da darkness. İndi hava bulutludur. Now, indi, now, hava. The weather is cloudy. Biz çimərliyə gedə bilərik. We gedə bilərik. Can go, gedə bilərik. Can go to the beach. Mənim bacım rəssam olmaq istəyir. Mənim bacım, my sister, istəyir. Wants. Nə? Rəssam olmaq. To be a painter və yaxud da artist deyirlər ona. O yaxşı şəkillər çəkir. He çəkmək nədir? Draw. Bacım deyir ay uşaqlar. She draws yaxşı, good pictures. Vəhşi heyvanlar, bəzi dağlar çox nəhəngdir. Some mountains, bəzi dağlar çox nəhəngdir. Baxın, feil yoxdur. Neynəyəcək? Əmizar. Are huge. Vəhşi heyvanlar balaca heyvanlar yeyir. Vəhşi heyvanlar nədir? Wild animals neynir? Eat small animals. Biz hər yay kəndə gedirik. We go to village. We go to village. Hər yay, every summer. Bazar günü mənim sevimli günümdür. Sunday is my favorite day. Çünki, because mən bazar günü dərs oxumuram. I don't read a lesson on Sundays. Oynamaq üçün kifayət qədər vaxtım var. I have enough time to read. Kifayət qədər vaxt, bunu biz keçmişik. Enough time. I have enough time to read. Nə? Oynamaq üçün idi elə bil. To play. Onların evində qırmızı divan var. There is, belə də deyə bilərik. They have a red sofa in their house. Və yaxud da there is a red sofa in their house. Əlinin kamerası var. Əli üçün şəxs təki olduğu üçün nə deyəcək? Has a camera. O tez-tez şəkil çəkir. He often draws a picture.